Növbəti hərfimiz F hərfidir. F. Və bu hərif demək olar ki, Azərbaycan dilində olan F hərfinin oxşarıdır. Və bu hərfin məxrəci qabaq üst dişləri alt dodağa toxundurmaqla F, F hərfi səslənir. Və bu hərfi səsləndirirəm. F, fi, fu, əffə, iffə, uffə. Növbəti hərif qaf hərfidir. Qaf hərfinin də məxrəci boğazın əvvəlidir ki, yalnız bu hərfin məxrəci zamanı boğaz sıxılır və qaf hərfinin məxrəci Azərbaycan dilində olan q samitindən daha qalın bir şəkildə səslənməsidir. Və bu hərif bu cür səslənir. Qa, qi, qu, əqqa, iqqa, uqqa. Növbəti hərfimiz kəf hərfidir. Kəf. Kəf hərfinin məxrəci qaf hərfinin məxrəcindən biraz öndə yerləşir. Yəni biz dedik ki, qaf hərfinin məxrəci dilin lap son hissəsindədir. Dilin son hissəsindədir. Kəf hərfinin məxrəci isə qaf hərfinin məxrəcindən biraz öndə yerləşir. Biraz qabaqda yerləşir. Və bizim dildə olan k səsinin tamamilə eynisidir. Qul yə əyyuhəl kəfirun. Əl-kəfirun. Sözündə olan kəf, mən məhz həmin bu kəfdir. Və hərfin tələffüzü bu formadadır. Kəf. Üç halda isə bu cür tələffüz olunur. Kə, ki, ku, əkkə, ikkə, ukkə deyə tələffüz olunur. Növbəti hərif ləm hərfidir. Ləm hərfinin məxrəci dilin ucunu üst dişlərinin damağına toxundurmaqla ləm hərfi çıxır. Və ləm hərfi incə hərflərdəndir. Və demək olar ki, ləm hərfi Azərbaycan dilində olan l samitinin oxşarıdır. Və bu hərif belə əda olunur. Lə, li, lu. Növbəti hərif mim hərfidir. Mim hərfinin məxrəci aşağı və yuxarı dodaqlarının quru hissəsini bir-birinə vurmaqla mim hərfi çıxır. Və mim hərfinin səslənməsi bu cürdür. Mə, mi, mu, əmmə, immə, ummə. Növbəti hərif nun hərfidir. Nun hərfi də demək olar ki, Azərbaycan dilində olan n səsinin oxşarıdır. Və hərif bu cür səslənir. Nə, ni, nu, ənnə, innə, unnə. Və bu hərif fikir verdiyimiz kimi burundan çıxır. Yəni bu hərfi əda etdiyimiz zaman hərfin səsi ağız boşluğundan yox, məhz xayşum adlanan, yəni burundan çıxır. Və bu hərif ğunnə hərflərindən biridir. Növbət hərif hə hərfidir. Hansı ki, bu hərif incə hərfdir
Ve bu harfin məxrəci boğazın sonudur. Ve bu harf əda olunduğu zaman heç bir boğazda sıxıntı baş vermir. Ve bu harf belə əda olunur. H, hi, hu. Ve bu harfe misal Allah sözünü misal çəkə bilərik. Məsələn, Allahu Ekber, Allahu Ekber. Fikir verdikcə, bu hərfi əda etdiyimiz zaman, hə hərfi çox adi və sadə bir formada əda olundu. Əgər bu hərfi hə hərfi ilə müqayisə etsək, fərqi tapa bilərsiniz ki, bu fərq də odur ki, hə hərfinin məxrəci zamanı boğaz sıxılır və hə hərfi boğazın ortasından çıxdığı halda, səs boğazın ortasından çıxdığı halda, hə hərfində isə səs boğazın lap sonundan çıxır. Və fərqlər bu cürdür. Hə, hə, hi, hi, hu, hu. Növbəti hərif vav hərfidir. Vav hərfinin məxrəci iki dodağı gönçə şəklində əda etməkdə, yəni iki dodaq bu hərfin məxrəci zamanı gönçə şəklini alır. Və bu hərif Azərbaycan dilində olan V səsindən fərqlənir. Azərbaycan dilində olan V samitini əda etdikdə üst dişlər alt dodağa toxunduğu zaman V. Ərəb dilində isə Vav hərfində isə dişlər heç bir rol oynamır. Və bu hərf əda olunduğu zaman dodaq gönçə şəklini alır. Və hərflər belə səslənir. Va, vi, vu, əvva, ivva, uvva. Halbuki Azərbaycan dilində olan V səsindən tam fərqlidir. Və sonuncu hərif Y hərfidir. Y hərfi Azərbaycan dilində olan Y səsinin demək olar ki, oxşarıdır. Amma bu hərfin məxrəci dilin ortasını damağa toxundurmaqla Y hərfi əda olunur. Və bu hərif belə səslənir. Y, Y, Yu, Əyyə, İyyə, Uyyə. Və inşallah növbəti dərslərimizdə təcvid əhkamlarını öyrənəcək və çalışacaq ki, inşallah bu dərslərimizi özümüz, hərəsi öz evində məşq eləsin və hərflərin məxrəcini daha düzgün formada çıxartsın. Və subhanəkə Allahumma və bihamdik və nəşhədu ən la ilahə illə ənt nəstəğfiruk Allahumma və nətubu iləyk. Hədə və mə kənə min xatayın əv səhvin.